Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Tanınmış meyxanacı Tərlan Novxanı romantik paylaşım edib. Bir nöqtaz xəbər verir ki, o əllə tutmuş iki nəfər paylaşaraq, üzərinə həyat yoldaşı ilə öz adının baş hərflərini yazıb. Xatırladaq ki, onların Fatimə və Kənan adında iki evladı var. Sözü gedən fotonu təqdim edirik. Buyurun, izləyin.